Süleyman Vagil, şəhid İlmir Süleymanın atasıyam. İlmir 2001-ci il, may ayının 11-də anadan olub. İlmir, necə deyim, çox gözəl bir qabiliyyətli, hər bir şeyə canı yanan, vətənpərvər, hər şeyi məsələn ki, istəyən, necə, vətənə layiqli bir övlad idi. Düzdür, uşaq vaxtları çox dəcəl olsa da dəcəl idi. Amma heç kimin qəlbin sındırmazdı, heç kim istəməzdi ki, heç kim ondan incisin. Çox gözəl bir övlad idi. Mən öz oğlumla fəxr edirəm. Necə ki, necə deyirlər, bütün şəhidlərimizin hamısı ilə mən qürur duyuram. Onlar hamısı seçilmişlər, seçilmiş oğlanlar idi. Nasıl gün dünyasını dəyişib şəhid olur? İlmir... Axırıncı zəngi necə olub o haqqında burası? Ən axırıncı zəngi onun oktyabrın 6-sı zəng eləmişdi, danışdıq. Danışdıq, onda dedi ki, bəs ata, bəs mən burada ermənilərin qulağını kəsirəm, kəsib yığıram. Yəni, hamısı cibləri dolu idi, deyir ki, belə-belə. Neysə, bir müddət keçdi, ayın 8-ci zəng edib. Ondan sonra yanından gələn zabitlər söhbət edirdi ki, onlar söhbət edir ki, İlmir nə bilim, elə bir qəhrəmanlıq göstərdi ki, mən onu deyib, biz deyə bilmirik, yəni fərz eləyə bilmirik. Deyir ki, yeməyət deyir, çörəyimiz məsələn ki, yox idi, arxadan gec gəlirdi, neçə günlərlə susuz məsələn ki, belə əziyyət çəkirdi də, yemək gəlmirdi. Bir də gördün ki, deyir, gedirdi. Gedirdi, hardan tapırdı, nəsə edirdi, bir də gördün gəlirdi. Nə bilim, çox cəsarətli oğlan idi. O haqqında şəxsən çoxları danışdı. Bir dəfə hətta Kürdəmirdən onun komandiri var idi. Baş gizir Ömərov Elvin. Ömərov Elvin yaralanar. Qalar neytralda. Neytralda. Hamı deyər ki, uşumda çəkilməli idi adam. Deyər əlində çəkilək. Bəs mən o nə cür gözüm baxa-baxa onu nətər qoyum? Neçə vaxtdır mən onu nə xidmət deyəm? Öz əsgər yoldaşına deyər ki, planı ötüşkü. Deyərsən bir dənə məni gözlə, mən onu çıxardacam, neytraldan çıxardacam. Komandirlər nə qədər deyər, deyər ki, yox, qoy sakitləşsin, belə deyər, deyər, yox, yox, gedəcəm. O oğlan da bunun sözünə baxar, oşun bunu şey eləyər, gözləyər, müdafiə eləyər, bu gedər. Ömərov Elvini çıxarmışdı. Gəldi Ömərov Elvin. Həm bir gün öncə özü şəhid oldu. Bir gündən sonra Ömərov Elvin şəhid oldu. Yəni hər ikisi şəhid oldu. Məhərrəmov Elvin. Ömərov Elvin, Süleymanlı Elm, əsgər Süleymanlı Elm idi. Yəni orada çox idi. Onlar onda hadurta girəndə çox tiki verdilər. Amma halbuki demişlər ki, hadurt bizimkilərdə də alınır. Demək, alınmış, sonradan ermənilər yenə təzədən hücum edib götürmüşdülər. Özü ən yüksəkləri götürmüşdülər. Bunlar səhər üzü-üzü bunlar düşüb mühasirəyə. Onların xüsusi zəyinatçısı Nor 22 ilə üzbəyəz çıxırlar. Və onlar bunları orada şəhid oldu. Oktyabrın 20-si mənə xəbər gəldi. Mən İbişov Vüsal Əlioğlunun üç mərasim idi, şəhidimiz. Orada idim, üçdə.
Bete de girmiştim. Ama haradasa 10 günüydü, 12 günüydü Selim'den bir haber yok idi. Benim hakikaten de çok pis olurdum ki muharebe girdi. Özellikle evlatlarımın ikisi de muharebede. İki oğlum vardı, ikisi de muharebede. Biri Galatasaray'da. Biri... Vatan muharebesinde. He. Bəli, vatan muharebesinin iştirakçıydı. Biri muharebə veteranıydı. O biri de şehit. Her iki oğul orada olmak, ailede cəmi gözün ağı qarası, iki övladın olur, ikisi de müharibədə. Digər atı isin, anı isin ne demeyin? Gel görüm sen necə yatırsan, necə rahat olabilirsin. Böyük oğlum danışırdı. Tez-tez danışırdı ki, ata kardeşimle ne haber var, kardeşimle ne haber var. Ama ben yine, necə deyim, özümə sıxışdıra bilmirdim ama ona yalan deyirdim ki, danışıram, danışıram, əlaqə saxlayam, yani ne rahat olmadı. Birbirine, halbuki yok, haberim yok idi. 10 gün idi danışmırdım. Değil mi, şehit olunmuş. Oktyabrın 20'si ile İbişovusal, şehrimiz İbişovusal'ın 3 mürasımında orada işittim. Merhaba, komiser kızına zeng geldi ki, bəs belə belə. Oğulunuz yaralıdır, bəs Beyləqan rayon hərbi prokuroru sizi çağırdırır Beyləqana. Xəstəxanasında sizi gözləyir. Neyse getdim buradan başlı oldum. Ama bilirdim ki yaralı söhbəti deyirdi, şəhid. Yaralı olsa heç vaxt deməzdi ki belə deyirdi. Getdim, getdim, gördüm ki abuş, şəhid. Ne bileyim. Ve bir uçan kuşun bir kanadı ile bir kırıldı da iki kanadın ikisi de havadaydı, bir kanadın bile temiz kırıldı. Da oradan ne hala düştüm, ne inedim, ne cür oldum da bilmirəm. Oktyabrın 20'si de getirdi. Akşam dəfn elədi. Bu gün Elmir'in mevzudur, böyle. Cennetteki üçüncü il dönümü. 22 yaşını bitirdi bu gün Elmir. 22 yaşını bitirdi, 23 yaşına geçti. Qədəm qoydu. Ama üç ildisi cennetdədir. Cennette, Allah senden razı olsun.